necəsiniz? Hamınızı xoş gördük. Bugün sizə nağıl danışacağım. Şir və Şikənin nağılı. Dostlar, dostlar, gəlin yaxın əyləşin. Deməli, bir var idi, bir yox idi. Bir gün doca şir ağacın altında yatmışdı. Şikan onu görüb, onun döyüxündə şüvüşməyə, hoppanmağa başladı. Şir şikanı oyanıb tutdu. Şikan şirə yalvarmağa başladı, dedi. Başağım məni yemə, bir gündə sənə xeyimdəyəm. Şikan sözlərində cürüb dedi. Ha, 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 sən məni gör köməyindəyəcək. Axı, sən çox balacaşan. Amma şir şikana yazıq gəldi. Onu azadlığa bıraxdı. Şir meşədəki tərə, ovcuların durduğu tərəyə düşdü. Ovcu ipi sıxı-sıxı tutub, nə dədən nə itəsə də ovcuya onu bıraxmadılar. Ağaca bağlayıb, yekə bir dənə araba gətirdi. Şikar onu səsini eşit. Və xaral səyəməyə gəldi. Şikan uzun dişləri ilə ipi cəmirməyə başladı. Şirin tərədə canı durtardı. Şikan gedəndə şir dedi ki, Ulla, sənin sözlərini görmüşdüm. Sən demə, şikanın da şirə köməyi də ver. Şikan getmək istəyəndə şir onu səslədi. Ey şikan, uyğumda sürüşməyə benim doqbabmağı istəmirsən? Bu gündən şir və şikan dost oldular. Dostlar, kanalımızə abunə olmağı unutmayın ki, sizə çoxlu nağıllar danışaq. Sağ olun, dostlar. Salamat olun.